gəl sənə şeir yazım. Ürəyi gözəl xanım, arzuları işıqlı, diləyi gözəl xanım. Sən sıradan deyilsən, başqa, fərqli adamsan. Gizlətməyinə baxma, biləm, dərdli adamsan. Öz ağrını, acını gizli çəkirsən canda, bir uza verməsən də təlatümdür dünyanda. Amma üzün gülərdi, gözün qəmli olsa da, gülüb razılaşmısan, baxdın kəmli olsa da. Bu şeiri yazdığım dək mənə düşəydi yazın, taleyinə yazaydım, baxdın yaraşıqlısın. Arzumdur, qoy yan olsun kədər, qəm ürəyindən. Ürəyi gözəl xanı, öpürəm ürəyindən.